Rəhim müəllim, Prezident İlham Əliyev BMT-nin Baş Assambleyasının 72-ci sessiyasının açılışında çıxış edibdir. O çıxışına Dağlıq Qarabağ münaqişəsindən başlayıb, ölkənin 20% ərazisinin 25 ildən çoxdur ki, erməni işğalı altında olduğunu bildiribdir. Ötən illər ərzində rəsmi Bakı torpaqların işğaldan azad olunması istiqamətində hansı addımlar atıb? Birinci, mən Prezidentin çıxışına münasibət bildirmək istəyirəm ki, mən ondan çox cəsarətli, çox tələbkar bir çıxış gözləyirdim. Gözlədiyimin əksinə olaraq, Prezident İdman və Turizm Naziri kimi hesabat verməyə başladı. Mən bilən BMT elə bir məclisdə ki, orada Respublikanın idman nailiyyətlərindən danışasan. Bu halda ki, Azərbaycan 20% ərazisi işğal altında 1 milyon qaçqını və oturduğu həmin çıxış elədiyi beynəlxalq təşkilatının, yəni Birləşmiş Millətlər Təşkilatının ərazilərimizin erməni quldurları tərəfindən işğal olmuş ərazisinin azad olması barədə 4 dənə də qətnaməsi var. O qətnamə verilən artıq 4-də 1 əsrdir, 25 ildir. Bundan danışmaqdan Prezident çox qəribə, məndə təəssürat bağışladı. Çox, əvvəla cəsarətsiz danışdı. Yəni, bizim öz daxili vətəndaşlarımızla danışdığı o tempin 5% orada yoxudur. Və nəhayət, Prezident Xocalı faciəsindən danışdığı məqamda onun qızı orada selfie çəkdirir. Yəni, telefonla oynayır. Mən bunu başa düşənmədim. Təbii ki, mən Prezidentdən qətiyyətli tələb. Siz də təsəvvür edin. Minsk qrupu deyilən bir üç dövlətin birləşdiyi bir ATƏT təşkilatı var və bu təşkilatda Rusiyadır, Fransadır və Amerikadır. Hər bir ayrı-ayrılıqda Ermənistana açıq dəstək verir. Rusiya, deyir, mən onun hərbi müttəfiqiyəm. Fransada ömrü boyu erməni dəstəkləyirdi. Amerikada həmin qeyri-qanun respublika milyonlarla yardım eləyir bu uzun müddətdə. Bunları qoyub, bunları tələb eləməkdən və üçü ayrı-ayrılıqda erməninin mənafiyini güdən qüdrətli dövlətlər üçü bir yerdə, ATƏT-də torpaqlarımızı işğal altından qurtarılması üçün nə isə bir əməli tədbir görə bilərlərmi? 25 ildə bəlli olduğu şey işini görməyiblər və təzəldən bunu o sülh danışıqlarına ümid eləyir və Azərbaycan xalqını bu ağır gündə saxlamağım mən anlaya bilmirəm. Prezidentimiz həmişə deyir, bizim analoq olmayan inkişafımız var, güclü ordumuz var, gözəl, hamımız istəyərdik, güclü oldu. O güclü ordu alınan silahlar əgər birinci günə qədər də öz sözünü deməyibsə və ATƏT-ə yenə biz ümid bağlayıq. Ermənin hər bir ayrı-ayrıqda bəsləyən, dəstəkləyən üç ölkənin, üç dövlətin bircə yaratdığı ATƏT-də olan Azərbaycana münasibəti görə-görə yenidən sülh danışıqlarına ümid bağlamaq və nəhayət belə bir təsirsiz, qətiyyətsiz çıxışı mən Prezidentdən gözləmirdim. Çox təsir. Prezident çıxışında Xocalı soyqırımı ilə bağlı danışarkən bildirib ki, insanlığa qarşı bu dəhşətli cinayət törədən hərbi cinayətkarlardan biri də indiki Ermənistan Prezidenti Seyid Saksiyandır. Azərbaycan hökuməti bu cinayətkarın cəzalandırılması üçün hansısa hüquqi addımlar atıbmı? Atan olsaydı indiyə kimi atardı da. Əvvəl Seyid Saksiyan Azərbaycan vətəndaşıdır. Onun haqqında cinayət qaldırılıbmı, onun barəsində cinayət qaldırılmıbmı? Qan içən, qəddar, terrorist kimi və axtarışa verilibmi? Elə yerimi düşmüşsən, çox qəribə təsirat var. Deməli, Ermənistandan keçib, Azərbaycanın icrası olmadan, Ermənistan gələn adamdan bəzisini gətirib burada dəbdəbəli konsert təşkil edirlər. Onu dəbdəbi ilə qarşıdırlar, gürcü artisti vardı. Lafşini tutub gətirirlər. Gözəl. Lafşini həmin tutub bura gətirilənə qədər atasından, anasından başqa kimsə tanımırdı. Amma indi siyasi meydanda Lafşini ulduza dəndəriblər. Və Lafşin də buradan çıxandan sonra bizim kütbeyin müstəntiq və istintaq işçilərini ələ salır. Və Ermənistanın adına ən dəbdəbəli mesajlar verir. Lafşini tutub gətirmək nəyə lazım idi?
gətirəndən sonra onu cinayətləmişsə, o basa-basa tutub fəzəldən əff eləmək nətər idi və orada deyirlər ki, Lapşin özünü asırdı. O da bunları ələ sarılır ki, mən niyə özüm asırdım? Mən ekstraditsiya gözləyirdim. Bunlar məni özünə məcbur. Yəni, belə bir-birini ciddiyyət təşkil edən Azərbaycan dövlətinə, Azərbaycan hökumətinə, Azərbaycandakı olan hüquq sisteminə utanç gətirən informasiyalar verir. Və belə bir məqamda Seç Sərçisyanın bugünkü günə kimi cinayətkar elan olunub axtarışa verilməməsi və cinayət işinin artıq heç olmasa qiyabi mühakimə olunmaması onu göstərir ki, biz ancaq elə sözdə danışırıq və bugünkü rejimin bir dənə əməli var. Öz vətəndaşını döymək, söymək və onu çox ağır sosial, iqtisadi cəhətdən, maliyyə cəhətdən möhtəc olan bir duruma salmaq. Mən bu çox təəssüf eləyirəm bunu. İlham Əliyev çıxışında aprel döyüşlərindən də danışaraq bildirib, Ermənistan rəhbərliyi aprel döyüşlərindən aldığı dərsi unutmamalıdır. Əks halda bunun fəsadları daha ağırlı olacaq. Bu cümləni şərh etməyinizi xahiş edirik. Bilirsiniz, mən buna da təəssüf eləyirəm. Birinci, sizin elə kanal vasitəsilə mən 4 aprel döyüşləri hələ gedən müddətdə məni dəvətlədilər. Mən orada çıxış elədim ki, özə belə bir ifadə işlətdim. İlham Əliyev, Allah xatirinə dövlət sərhədlərimizə çıxana kədər dayan əmrini vermə ordumuza. Bu, Allahın və tarixin və məqamın bizə verdiyi axırıncı şansıdır. Həmin şansdan istifadə olunmadı. Və burada demək ki, o dərsi verərik, dərsi axıra kimi verərdilər. BMT-nin, beynəlxalq təşkilatların qanunları var. Əgər sülh yoluna bu məsələ həll olmasa, biz öz ərazilərimizi silahlı, yəni bizim torpaqları işğal edən işğalçını qovub çıxartmaq silah gücünə gücümüz və haqqımız var. Bunu eləmədi, çox yaxşı. Hələ bu da cəhənnəmə. Cani, quldur, terörist dediyin, prezident deyirsən, 30 ildə Azərbaycanın başına min oyun açan, qeyri-qanunu bütün əməlləri ilə Seç Sərçisyanın xahişindən dedin, hücumu saxladım. Bu nətərdir? Bax, bunu anlaya bilmədim mən. Prezident dedi ki, 1-4 aprel döyüşlərini Seç Sərçisyan mənə xahiş etdi, mən saxladım. Bax, bu məntiqi mən başa düşə bilmirəm. Nədir bu? Bizim də çox təəssüf olsun ki, görkəmli liderlərimiz, müxalifətin liderləri bir yerdə yığılıb bəyanat vermədilər. Cənab prezident, bunu nə demək istəyirdi? Seç Sərçisyan Azərbaycana qarşı cinayət etmiş Azərbaycan vətəndaşıdır. 28 ildir də Azərbaycan, daha doğrusu 29 ildir Azərbaycan Ermənistanın və Ermənistanın arxasında duran qüdrətli dövlətlərin təcavüzünə məruz qalır. Və nətər oldu ki, yüzlərlə, minlərlə Azərbaycan vətəndaşını, dinc Azərbaycan vətəndaşını həlak edən, fəlakətə badar edən, onu məhv edən, onu şəhid verməyə məcbur edən bir şərəfsiz Azərbaycan xalqın qəddar düşməni, Seç Sərçisyanın xahişi ilə sən bizim qələbə döyüşümüzə əmr verib saxladın. Bu nə olan şeydir? Zəfər yürüyüşünü qəddar, xain, şərəfsiz dediyin bir kəsin xahişi ilə saxlayardılarmı? Bax, mən bunu anlaya bilmirəm. Yəni, qəribə burası ki, prezident bütün xarici media ilə təmas qurur, amma Azərbaycandakı media sahiblərlə təmas qurmur. Niyə? Niyə Azərbaycan vətəndaşlarını dinləmir? Sadə bir məntiq var. İlham Əliyev böyüdüyü mühitdə Azərbaycan xalqı haqqında çox az informasiya alır. Demək olar ki, onun informasiyası yoxdur. Anadan ötə, doğum evindən çıxandan sonra İlham Əliyev xalq içində olmayıbdı. Xüsusi bir mühitdə yaşayır. Hər şeyi gözəl, hər şeyi təminatlı. Ona görə İlham Əliyev bu günlə əzab keçən insanları hiss eləyə bilmir. Bax, budur. Mən çox təəssüf eləyirəm ki, İlham Əliyev ölkədə 14 ildir prezident olan bir şəxs kimi və əhalisinin 1 milyonu qaçqın, ərazisinin 20% işğal altında olan ölkənin qüdrətli ordusu olan Ali Baş Komandanın qüdrəti ilə, cəsarəti ilə danışmadı. Ermənistanın status quo-nu saxlaması üçün hansı səbəbləri var? Ermənistan niyə təzəldən nə isə istəməlidir? Ermənistan istədiyindən 2 dəfə də artıq alır.
Düşünürsünüz mü? Və ona görə də həm Ermənistan bizim bu vəziyyətimizdə bizdən ürəyi istəyən qədər istifadə edir. Bax, bizim bu iqtidar rejim sahiblərinin qəribə bir sözü var ki, müxalifət erməni dəyirmanına su tökür. İndi gəlin baxaq, iqtidar bu rejim sahibləri ermənin dəyirmanına neft tökür, qaz tökür. Bax, təsəvvürlə, Rövnəq Abdullayev dedi ki, erməni kilsələrinə pulsuz biz qaz veririk, eləmi? Yanacaq gedir, gedir. Bu yaxınlarda dedilər, Ermənistana bir alma da göndərmişik, onun bir problemi də çıxdı, çıxdı. Sonra erməni gülləsindən bizim balamız ölür 2 yaşında. Həmin erməni gülləsindən ölən düşmənin gülləsindən ölən balanın qəbrinin üstünə canı erməni gəlir, ziyarət eləyir. Burada gəlir ermənilər Qız Qalasına çıxır. Həyasızcasına ürək istədiyi bəyanəti verirlər. Deməli, erməni dəyirmanına bizim iqtidar, bizim rejim cürət tökür, neft tökür, qaz tökür, yanacaq verir. Müxalifət də bizim şəhərin meri Hacbala Talıbovun fərasətsizliyi ucundan yağışdan sonra küçələrə yığılan və kanalizasiya suyundan qaçışan yağış suyundan dəyirmanına su tökür. Müxalifətin əlindən bu gəlir. Bax, budur, bu günləri bizim qarşımızda qoyduğu məqsədə çatmaqdan ötürü strateji proqramımız yoxdur. Dövlət xalqa arxa çövür, yumruq cümriləcib Ermənistanı diz üstə çöktürməlidir. Eriş bax, danışıqla onlar bizə torpaq verməyəcək, onlara lazım olan istədikləri Qarabağdır, Dağlıq Qarabağ. Aran Qarabağı da alıbdılar, üstəlik Laçın və Kəlbəcərin də sahib olubdular. Niyə, bizdən nə eləməlidir? Əlbəttə onlar bizim başımızı qatmalıdır. O, həm də ki, Amerika, Fransa, Rusiya və onların ətrafında olan dövlətlər gecə-gündüz bu erməni quldurlarını müdafiə eləyirlər. Biz də seyirçi kimi baxırıq ki, biz lazım gəlsə, axır vaxtda bu lazım gəlsə, həni də demirlər, lazımı da silibdilər. Sülh yolu ilə bu hələ, bu məsələnin həlli tükənməyibdir. Nə, tükənmək nəyə deyirlər? Mən onu anlaya bilmirəm. İlham Əliyev vaxt aşırı 24 ildir mövcud olan rejimin ən əsas figurlarından biridir. Son 14 ildə də bu rejimin sahibidir, elə deyilmi? İlham Əliyev həmin bu rejimin də olan çatışmabazlıqlar bir yana dursun, hər vaxt aşırı bir il hakimiyyətdə olmuş, səhvi də düz olmuş, Xalq Səhvəsinin Müsavat Birliyini təhqir eləyir, nəinki tənqid eləyir. Yaxşı, gözəl, biz bacarmadıq, səhvlərimiz də oldu, düzümüz də. Amma həmin təhqir və tənqid elədi, əsasən təhqir elədi Xalq Səhvəsinin dövründə Azərbaycan erməni şərəfsizlərini Dağlıq Qarabağın ümumi ərazisinin 52%-dən qovdu. Olmayan ordunu yaratdı. Bəs siz mi 24 ildə neynəmisiniz? Qoyun ortaya. 2005-ci ildə mən həbsdən azad olmuşam. Qeyri-qanuni, Allahsızcasına mənə atılan şər böhtanla ölüm hökmünə məhkum olunmuşdum. Sonra bu, bizdə hüquqi nihilizmdir. Kim nə istəsə eləyir. Sonra ömrüyə məhkumlədilər. Sonra təzərdən 15 ilə çevirdilər. Bununla bərabər mən çıxanda, bax bu ölkədə ətin kilosu 3 manat idi, toğ əti 2 manat idi, benzin 30 köpü idi, dizel yanacağı 18 köpü idi. İndi gəlin gör, bunlar nə qədər artıb. Bax, Azərbaycana bu rejimin verdiyi budur. Və bugünkü bu sosial ağır durumda insanlara məvazif verə bilmirlər. İndi də deyirlər, təhsil pulla olacaq. Bunun müqabilində 100 milyonlar xaçlayıb idman oyunları keçirirlər. Avropa Olimpiya oyunları keçirirlər. İslam həmrəyliyi oyunları keçirirlər. Bu pullar hardan gəlir? Və kimin pullarıdır bu xaçlanır? Niyə buna dur deyən yoxdur? Əgər biz bu günləri bütün bu ağır məqamları dözürük ki, torpağımız azad olsun, torpağımızın azad olmasında bir dənə, bir addımda iş görülmür. Ona görə də biz bu günləri ermənidən nə isə mərhəmət gözləyib, onlar sülh yolu ilə
Yox canım, dua oxumaqla bu donuz bu darıdan çıxan deyil. Ələ DNA-yı alıb vurmaq lazım. Biz torpaqlarımızı qanımızla, canımızla azad eləməliyik. Mən bir gün də yenə deyirəm, biz ordumuza güvənməliyik, güvənirik də. Amma son, bu hindi siz o sualı vermədiniz mənə, mən deyim, Guardian, obisi qəzetlərin hamısı erməni dəyirmanına su töküb 3 milyard pul havaya gedibdir. Bax, bu 3 milyard pulun hesabatı verilsin. Təsəvvürləyin, bizim cənab prezident ona Fransanın hansısa teleşirkəti diktator dediyi üçün onları məhkəməyə verir. Bəs 3 milyard uğramısan deyən bu ölkənin başçıları, o vəzifə sahibləri niyə oranı məhkəməyə vermirlər? Niyə onlardan bu haqqı tələb eləmirlər? Bax, biz Azərbaycan vətəndaşı olaraq bizim prezidentimizin ölkə başçılarının və onların yaxın qovum qardaşlarının adına deyilən bu ittihamlara həmin adamlardan tələb eləyirik ki, cavab verin. Onları məhkəməyə verin. Əgər yalandırsa, onların gözünü çıxartın. Düzdürsə, hesabat verin ki, o pullar niyə gedir? Mən bunu istəyirəm. Əlbəttə, mən öz dövlətimi sevirəm. Ondan ötəyə canımı verirəm, xalqımı sevirəm. Torbağımın bir qarşından ötəyə canımı verirəm. Amma bir günləri bizim prezidentin ünvanına, onun ailə üzvlərinin ünvanına, onun yaxın adamlarının ünvanına 3 milyard adlı mövzu sənədlərlə qoyurlarsa, Guardian da ermənilərə xidmət eləyir, Times da ermənilərə xidmət eləyir, bunu anlaya bilmirəm. Hamı ermənilərə xidmət eləyir, siz öz-özü onlardan çox xidmət eləyirsiniz ki. Qazı da pulsuz verirsiniz, yanacağı da pulsuz verirsiniz, nefti də pulsuz verirsiniz, hələ gətirirsiniz burada, erməniləri də bəsləyib, gidirib içirib bıraxırsınız. Onlar da gedəndən sonra bizim ünvanımıza da azıb, bizi yenə də təqqirləyib alçaldırlar. Bax, bu məntiqi nədir? Status quo-nu erməni niyə dəyişsin? Nəyə nə lazımdır? Bax, mən başa düşə bilmirəm. Bax, bunların hamısı cavab tələbləyən suallardır. Niyə? Bax, bu yaxınlarda Yaqub Əyyubovun dedilər ki, 870 min euroya arvadı ilə özünə diş düzəltdiribdir. İndi mən o şeyləri təmiz açıb dağıdınız. Niyə biri cavab vermədi, çıxdıməz dedi, Yaqub Əyyubun özü, o mənim tələbəm olub. Yox, mən onu, mənim tələbəm olub, onu çox yaxşı tanıyıram. Yaqub Əyyubun 87 mənətə imkanı olan adam döydü. 870 min Evroya nə diş qayıtdırmaq olar? Mən atam diş həkimi olubdur. Bütün diş ağızları brilliantdan eləsən o qədər pul tutmaz. Və bunlara niyə cavab vermirlər? Bələr bunların mənəviyyatı, şəxsiyyəti, ləyaqəti varsa, buna cavab versinlər. Onları bu bütün dünyada biabır edilən həmin qəzetləri məhkəməyə versinlər. Siz bizim haqqımıza yalan danışırsınız. Bak, bu var. Mən bunu tələb eləyirəm, bunu gözləyirəm. O yoxdursa, susurlarsa, susmaq razılıq əlamətidir. Bir yenə diktator sözünü qabul eləməyib, Fransanın dövlət şirkətini, televiziya şirkətini məhkəməyə vermişsiniz. Gözəl, indi cavab gözləyirlər. Amma sizi bütün dünyada uğru quldur hesablayıb, biabır eləyirlər. Onların birini məhkəməyə vermək istəmirsiniz. Nə məsələdir? İndi cəmaat çörəyi qulağının dibinə yemir. Biz dövlət başçımızdan, onun yaxın ətrafından, onların ünvanı deyilən təqqirə qəti tələblə cavab gözləyirik. Onlar tələb eləyəcəklər, cavab verin siz, bizi niyə təqqir eləyirsiniz? Əgər bu yalansa, böhtansa, onları ifşa eləməlidirlər. Və doğrudursa, onda xalqa hesabat verilməlidir ki, bu milyardlar hara gedir, niyə gedir? Bax, Rəhim əm, deməli, sentyabrın 23-də Milli Şuranın keçirdiyi mitingdə natiqlər bildirdilər ki, Azərbaycan hökuməti yeni silahlar adı ilə köhnə silahlar alıb gətiribdir Azərbaycana, xaricdən. Silahlı qüvvələrin silah-sula təminatı, şəxsi heyətini əhval-vəziyyətə dəyərləndirirsiniz. Birinci, mən bu dəqiqə ordu haqqında tam anlayışım, yəni yoxdur, informasiyam yoxdur. Və həmin dövrdə ki, mən silah sursada möhtacızıq, o cədirdir. İndi milyardlarla pul xaçlanıb. Onu da Ali Başkomanda bu informasiya yayılan kimi, müxalifət yayılır. Hər haqda Azərbaycan vətəndaşları da onu deyən, eləmi? Sonra 3 milyard məsələsində Yaqub Əyyubun oğluna Rus Rasvarjeniyadan
hərbi sənaye kompleksindən pul, milyonla pul keçirilirdi. Bu nə məsələdir? Əgər biz oradan silah alırıqsa, pulu biz oraya verməliyik. Onlar Yaqub Əyyubun oğlu Orxan Əyyubovun adına niyə pulu keçirirlər? Bunu o dəqiqə tədqiqat başlamalıdır. Həmin adam anındaca işdən kənarlaşdırılmalıdır və prezident həm də Ali Baş Komandan ki, bunun mahiyyətinə varıb bütün xalqa cavab verilməlidir. Amma mən təbii ki, çox istəyərdim ki, belə şey yalan olsun. Azərbaycan artıq ordusunun 26 yaşı var. Çox da cavan deyil, yəni kifayət qədər təcrübəsi var və bu ordunun ünvanına belə şeylərin deyilməsi mənə çox ağır gəlir. Çünki bizim ordumuzun qeyrətli oğulların hesabına qısa müddətdə biz Dağlıq Qarabağın 52% adı bilərik. Sonra 1-4 apreldə biz qeyrətli balalarımızın qeyrətini gördük. Amma o qeyrətli balaların nə qədəri günahsız şəhid oldu, yəni yersiz şəhid oldu və biz onların ruhu qarşısında baş əyirik. Yəni bizim balalarımızın qeyrətində mən bələdəm. Hələ təzə-təzə, yaşı tamam olmamış ordunun içində bizim oğullarımızın hansı şücaət göstərdiyini mən bilirəm. Bugünləri onların ruhu qarşısında baş əyirəm. Bugün ehtiyac içində yaşayan, möhtərəm qazilərimizin yanında baş əyirəm. Onların yerinə mən bu görəndə mən utanıram. Qazi görmüşəm dilənir. Şəhidin qəbrini dağıdırlar, yerində ev tikirlər, yerində pivno, nə bilim, nə restoran tikirlər. Prezidentimiz bunu görmürmü məyər? Bilirsiniz, mən demək üçün haqq dediyim sözdən heç kimlə çəkinmirəm. Mən hesab bilirəm ki, Ali Baş Komandan və prezident bilməlidir ki, ona verilən vaxt imkanı qutarır. Bəli, Heydər Əliyev demişdi ki, Azərbaycan xalqı çox səbirli xalqdır. Amma o səbir tükənməkdədir. Hər sahədə, təhsildə, səhiyyədə, ədliyyədə insan ağlına gəlməyən qanunsuzluqlar baş verir. Və bu qanunsuzluqların qarşısını almalarının prezident da deyənməyəcəyiz, mənə xəbərim yoxdur. Əgər prezident 11 ay hakimiyyətdə olmuş, 25 il bundan qabaq az çox nə isə nailiyyət ədləmiş, iqtidarı söyür, təqrir isə, görməlisin 25 il, 24 il hakimiyyətdə olan İqtidar hesabat verməlidir ya yox ki, sən nə inəmsin? Və bu var. Bunun da təəssüflər olsun ki, bizim çox o mitingdə səslənən şüarlardan, bəli deyilən çıxışlardan mən qismən razıyam, amma tam qanı eləmədi məni. Onlar konkret tərəflər qoymalıdır. Cavab ver. Cənab prezident, bir Cəmil Həsənlidən başqa İlham Əliyevin adını keçən olmadı. Niyə? Bütün vaxt su keçirlər deyir, Allah prezidentimizin canını sağ eləsin, göstəriş verdi, su keçir. Yol keçirlər deyirlər, Allah prezidentimizin canını sağ eləsin, prezidentimiz yol çəkdi. Bir eyni yola 4 dəfə, 5 dəfə pul buraxılır, onun hesabatı eləyən yoxdur. Əgər bu ölkədə bütün işlər prezidentin göstərişi ilə olursa, deməli bu ölkənin proqramı yoxdur. Bu ölkə fəaliyyət proqramı yoxdur. Deyə baxan kimi deyir, prezident müadim eyibdə, mən deyiləməmişəm. Və deyilən yollara baxın, çəkilən yollara baxın, asfalt çəkilib qutarmamış, bu başdan, bu tərəfdən qazmağa başlayırlar. Bunlar hamısı ölkənin varını, dövlətini talamaqdır. Ölkəyə belə etinasız, hörmətsiz münasibət demək. Mən başa düşə bilmirəm. Niyə? Bax, bizim həmin miting eləyən liderlərimiz bu konkret faktları, bugün ölkədə hər hər rayonun, hər küçəsində əsasən də ərzaq mağazalarında 3-4 dənə nisiyyə dəftəri var. Prezident gedir rayonlara. Bircə dəfə demiş ki, bu rayonda elə 5-6 adam var, o qabağına çıxan. Bircə dəfə əsas o marşrutundan sola dönüb, sağa dönüb bir dənə adi vətəndaşla söhbət eləyirmi? Prezidenti üzük qaşı kimi əhatə alıblar. Prezident də bu xalqın içində böyüməyibdir. Və elə bilir ki, elə 4-5 nəfəri bunun qabana çıxadı, xalq budur. Mən sizə deyirəm, prezident Həsən rayonuna, konkret Şəki rayonuna gedəndə onun getdiyi marşrut, əsas küçənin, çıxış küçələrinin hamısını minsənil qoyurlar, bir adamı da həmin küçəyə buraxmırlar. Budur prezidentin xalqına qarşı olan sevgisi, xalqın ona qarşı olan sevgisi. Niyə həmin adamlarla söhbətləmir? Niyə bir yerdə demir ki, bu maşını saxla, mən bu evə girirəm? Cənab prezident, gir bax, onda gör. Bu ölkədə əhval-ruhiyyə necədir?
Və siz doğrudan da bilmirsinizsə, artıq sizə güzəş olmaz. Çünki bir il hakimiyyətdə olan iqtidarı indiyə kimi söhürsünüz. Siz 14 ildə əgər bunlardan xəbəriniz olmayıbsa, çox pisdir. Əgər xəbəriniz ov eləməmişsinizsə, iki qat ondan pisdir. Yəni, bunun bir döy, iki döy, üç döy deməyə mən çox istəyərdim ki, mənim bu çıxışımla prezident və yaxud da vitsi prezident onun xanımı məni dəvət eləsinlər. Mən gedərəm. Burada dediklərim çox azdır. Çünki həm vaxt məhduddur, həm də suallar elədik, hər şeyi hatırlamır. Mən bizə-bizə deyərəm. Mən prezidentin deyək kimi bəlkə 10 məhdud yazmışam. Heç birinə cavab almamışam. Birində də başıma torba saldılar, apardılar banditizmə. Sən bu məhdubu niyə yazmışsın? Mən bunu yazmışam, altında niyə imza atmışam? Yəni, bir günlər Azərbaycan xalqı 14 il bilavasitə ölkəni idarə edən prezidentdən bu haqsızlıqlara qarşı, bu məmur öz başlığına qarşı tələb eləməlidir. Peki, həmin məmurlardan haqqı tələb eləməlidir. Ki, bu nədir? Nədir? Nə baş verir? Bax, bunu prezident eləməsə, prezidentin bu laqeydliyindən, bu bicanəliyindən istifadə edən məmurlar biraz da quduracaq. Təsəvvürləyin, Əli Həsənovun nəvəsi o boyda qudurğanlığı elədi, Əli Həsənov haqqında prezidentimiz bir kəlmə söz demədi. Amma generalın, mən onun da çəkəyəm, generalı həmin dəqiqə çıxartdı və Əli Həsənova niyə deyilməz? Ay Əli Həsənov, sən çıxışləmsən ki, mənim evlatlarım var, siz onları tanıyırsınız, yəqin ki, videoda siz də görmüşsünüz. Gözəl, sənin bəs 22 yaşında nəvən 200 minlik maaşını haradan alıbdır? Bu biznesdən bizim də az üst başımız çıxır. Bu nədən olur? Sən də büdcə təşkilatısın, sən qaçqın konusunda konkret başnazirin mavisən. Yəni, bunların hamısı artıq o qədər arxa inləşibdir ki, o qədər xalqa qarşı laqiyyətlər, çünki onların nə prezidenti xalq seçməyibdir, nə də onların heç birinin xalqın ehtirazına zərrə qədər də reaksiya vermirlər. Çünki bilirlər ki, hara, kimə, nəyə görə işləyirlər, nəyin xatırını işləyirlər. Bax, budur. Bugünlər hər axtdan mən hesab edirəm ki, prezident bütün bunların hamısını oturub fikirləşməlidir. Ya istifa verməlidir. Üzr istəyib getməli. Qəşək ədalətli seçki keçirib, bacaran gəlsin, işləsin. Çünki bugünləri prezidentin ünvanına deyilən ittihamların 99% doğrudur. İstəyir onu erməni dəyirmanına su töhmət desinlər, istəyir nə isə desinlər. Rəhim, mələm, Şimali Yaqı Muxtariyyəti ilə bağlı referendum keçirildi. Türkiyə, İraq və başqa ölkələr bu referendumu separatçılıq adlandırıldı. Azərbaycan da illərdə separatçılıqdan əziyyət çəkir. Amma Rəsmi Bakir bu referendum bağlı mövqeyini açıqlamadı. Səbəb nədir? Niyə? Rəsmi Bakirin o Laçının icra başçısının hüquq şöbəsinin rəisi dedi da. Ona da bir cümlən ağız sözmək. O da dövlətin bir nümayəndəsi deyir ki, hökumətin bir nümayəndəsi deyir ki, dəstəkləyirəm. Dəstəkləyənlərin də sayı çoxdur. Və salam, bu da xalqa deyir ki, qızım sağ deyirəm, gəlinim sən eşit. Bəli, o çox ağır şey bir haldır və qısa müddətdən sonra əgər həmin kütlərin referendumuna layiqli cavab verilməsə, Türkiyədə, İranda, İraqın özü də, Dağlıq Qarabağda ermənilər təzəldən referendum məsələsini çox güclü şəkildə qabardacaqlar və artıq istiqamət ona gedir. Mən çox istəyirdim ki, buna çox doğru, düzgün reaksiya verilsin və nəticəli olsun. Ərazi iddiyalar da var Naxçıvanla bağlı. Bizdə olan iddiası bütün Azərbaycandadır. Bir təkcə Naxçıvan nədir? Yavaş-yavaş alalı Zəngəzur aldılar. Ha. Hələ Heydər Əliyevin dövründə Zeyd oturmuş Heydər Əliyev mərkəzində deyil, siyasi büroda. Qazağın Kəmərli kəndindən 4000 hektar ən mübit torpaqları verdilər. Biz nə, həmişə qapaz bura alıbdılar da bizdən. Biz də maşallah Erməniyə deyirik ki, səni sevəcəyəm, sən sevməsən də. Onlar bizi alçaltdıqca, bizim ərazilərimizi işğal etdikcə, biz deyirik ki, ermənilərlə şərab içmişik, yenə içəcəyik. Yaxşı eləyirlər, erməni nə eləməlidir ki? Erməni bu şeyin
hələ bizim bu cüzəşdimizin qabağında yaxşı gəlib Bakıya hələ iddia. Birazdan gələcəklər amma. Hörmətli Eynullah Fətullayev gətirib ermənini dotdurubdu orada. Bir buradan gedəndən sonra gördünüz nə tərif bəyanat verdi. Lapşin nə tərif bəyanat verdi. Yəni bizim çörəyimizi yiyib, bizim suyumuzu içib, bizi tənqid, təhqir eləməkdən doymurlar. Biz də erməni, biz də söyüdükcə biz deyirik, yox biz erməni xalqı ilə dostuq. Xeyr, erməni Azərbaycanın və Türk dünyasının qəddar düşmanıdır. Bunu bir dəfəlik bilmək lazımdır. Və yəni biz bunu, dostumuzu, düşmanımızı tanımırıqsa və onlar gəldikcə, həyasızcasını onlara utanmadan, şəhidlərimizin qanı geridən götürülməmiş, onlar qol açıb, onlarla oturub dururuqsa, onlar bizə hələ hazırlayırlar. Rəhməm, təşəkkür edirəm müsahibə üçün vaxt ayırdığınıza görə. Çox təşəkkür edirəm mən də sizə. Hesab edirəm ki, mən dediklərim haqqında fikirləşsinlər. Mən kimsənin qəsdində durmam. Yaşım da elə vaxtıdır ki, nə prezidentliyə iddialıyam, nə nazir olmağa iddialıyam, obri dünyaya getməyə iddialıyam. Amma sözümü deməyi kimsədən qorxmur. Və mən dediyim söz ədalətlidir. Xalqımızın ürəyində olan sözlərdir. Bu mən dedim. Büyüsünlər. Təşəkkür edirəm sizə. Sağ olun.